Kütləvi informasiya vasitələrində yayılan xəbərlərə görə Ramiz Mehdiyev koronavirusa yoluxub. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin bir həftədir ki koronavirusa yoluxduğu və müalicə aldığı iddiaları səslənib. Elmlər Akademiyasının mətbuat xidmətinin rəhbəri Leyli Namiq qızı iddialarla bağlı açıqlama verib. Namiq qızı bildirib ki, Ramiz Mehdiyevin koronavirusu yoluxması ilə bağlı yayılan məlumatlar əsassızdır. Ramiz müəllimin səhhəti qaydasındadır, işinin başındadır və vəzifəsini icra edir. Thank you.